Azərbaycan hökuməti tez-tez yenən sosial yönlü layihələr və bu ildə bəlli oldu ki, növbəti ilin büdcəsində sosial ayırmaların miqdarı xeyli artırılıb. Amma bu demək deyil ki, o ayrılan vəsaitlər Azərbaycan xalqını tam təmin edəcək. Bunların böyük bir hissəsi yenə korrupsiyaya məruz qalacaq. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şamil Əmin sizinləyəm. Bugünkü qonağım isə Azərbaycan Demokrat Partiyasının sədri müavini Həsrət Rüstəmovdur. Həsrət bəy, xoş gördük sizi. Xoş gördük Şamil bəy. Təşəkkür edirəm. Həsrət bəy, artıq 2021-ci il başa çatıb. Bu il sizin nəzərinizcə ölkəmizin ictimai-siyasi həyatında baş verənlər dövlətimiz, xalqımız adına uğurlu hesab etmək olarmı? Yəni, bilirsiniz ki, bu il ərzində bir çox proseslər baş verdi. Həm Qarabağ ətrafında, həm ölkə daxilində başqa problemlərlə əlaqədar. Necə hesab edirsiniz? Yəni, uğurlu bir il oldu mu bizim üçün bu il? Əslində, ötən ilə baxanda bu ili o qədər də uğurlu il hesab etmirəm. Çünki 44 günlük müharibədən sonra 20-ci ildə həmin o uğurlu bir ildən sonra xalqımız üçün söhbət gedir xalqdan, respublikadan. Gözlənilən, şəxsən mən belə gözləyirdim ki, bu il artıq bu müharibənin nəticələrinin tamamilə aradan qaldırılması, daha doğrusu bu müharibənin məntiqi bir sonluğa çatdırılması, yuridik bir sonluğa çatdırılması il olacaq. Və Azərbaycan-Ermənistan arasında sülh müqaviləsi imzalanacaq, nəhayət ki. Hər sənçin bu müharibədən dərhal sonra olmalıydı. Bəlli səbəblərdən, Rusiyanın bu proseslərə neqativ təsirindən, dünyada baş verən hadisələrin fövqündə, təəssüf ki, bu il ərzində də, 21-ci il ərzində də artıq bu ili başa çatdırırıq. Belə bir sülh müqaviləsi ortaqda yoxdur və müharibənin qurtarmasına baxmayaraq, Azərbaycan ərazidən bir hissəsi hələ də ermənilərin xüsusilə terror dəstələrinin nəzarəti altındadır. Baxmayaraq ki, rəsmi olaraq Rusiya orada sülh məramlı kontingent yerləşdirib, amma biz faktiki biz nəzarət edə bilmirik. Müharibə rəsmən sonuçlanmayıb, rəsmi müqavilə yoxdur və Ermənistan Azərbaycan ərazi bütövlüyünü tanımayıb. Yəni bu proses olmadığına görə, bu il bu baş verməli idi, mütləq baş vermədiyinə görə bu ili uğurlu il hesab etməmişəz xalqımız. Həsrət bəy, bu il insan hüquq və azadlıqları baxımından necə dəyərləndirirsiniz? Bilirsiniz ki, son aksiyalar dekabrın 1-i və 15-də fəvvarələr bağında keçirildi. Buradan çəkilən görüntülər də hər kəsə sosial şəbəkədən, mediadan məlumdur. Yəni, əvvəlki illərə nisbətdə bu insan hüquq və azadlıqlarının, azad sözün, sərbəst toplaşmaq azadlığının boğulduğunu hesab etmək olar. Ümumiyyətlə, bu azadlıqlar məhdudlaşdırılıb, yoxsa necə? Söhbət təbii ki, ondan gedə bilər ki, insan hüquq və azadlıqları Azərbaycanda tam təminat yoxdur. Bu ilə aid olan bir problem deyil. Bu, Azərbaycan müstəqiliyi əldə etdikdən sonra bu problem həmişə gündəmdə olub, xüsusilə də 93-cü il hadisələrindən sonra, yəni Elçi bəy hakimiyyətdən gedəndən sonra və prioritet mövzu olub. Zaman-zaman bəzi illərdə bu daha çox önə çıxıb, zaman-zaman geri gedir və bir çox hallarda bu təkcə ölkədəki daxili vəziyyətlə bağlı olmuyor. Eyni zamanda beynəlxalq təşkilatların, böyük dövlətlərin bəzən manipulyasiya etməsi üçün bir tramplin rolunu oynayıb. Deməzdim ki, məsələn, bu il insan hüquqları sahəsində çox ağır bir il olub, amma hər halda Azərbaycanda insan hüquqların vəziyyəti heç də qənaətbəxş deyil, bunu əminliklə söyləmək olar. Xüsusilə də siyasi məhbuslar məsələsi hələ də gündəmdədir, halbuki Azərbaycan artıq bu məsələni çoxdan həll etməli idi. Azərbaycan Avropa Şurasının üzvüdür, dəfələrlə rəsmi şəkildə də bəyan olunub, eyni zamanda Azərbaycan müstəqiliyi haqqında konstitusiyada da bu insan hüquqları prioritet bir ölkə üçün prioritet bir məsələ olduğu rəsmən təsdiqlənir. Belə bir vəziyyətdə insan hüquqlarının xüsusilə ölkədə məhkəmə hüquq sistemindəki bu pozuntuların hələ də davam etməsi əlbəttə ürək ağrıcıdır. Və təbii ki, bu ildə bu problemlər həll olunmamış qaldı. Yəni, ümid edək ki, gələcək illərdə bu həm məhkəmə hüquq islahatları ölkədə normal bir müstəviyə çıxacaq və bu ədalət sistemi nəhayət ki, işləməyə başlayacaq, həm də insan hüquqları sayəsində
olan kusurlar tamamilə aradan qaldırılacaq və ya aradan qaldırmağa başlanılacaq. Bu olduqca vacibdir, çünki Azərbaycanda insan hüquqlarının təminatı olmazsa, konstitusiya və qanunlar işləməsə, başqa hər hansı bir uğurdan söhbət gedə bilməz. Qarşıdan gələn il üçün həm Qarabağla bağlı məsələlərin tamamilə həll edilməsi, yekun bir sülh müqaviləsinin imzalanacağını, eyni zamanda həm də insan hüquq və azadlıqlarının təminatının olacağına ümid etmək olar mı? Təbii ki, ümid etmək həmişə ümid etmək lazımdır. Söhbət ondan gəlir ki, insan bir pozitiv bir hadisələrə ümid etməsə, onda yaşamağın bir mənası qalmır. Amma böyük ümidlər varmı? Sualı belə qoysa ki, böyük ümidlər varmı? Xeyr, belə bir ümidlər yoxdur. Çünki regionda və dünyada baş verən hadisələr bunu deməyə imkan verir ki, hələ ki, nə qədər ki, bu hadisələr dəyişməyib, regionda güc sahibi Rusiyadır və burada öz fikrini diktə eləməyə bacarır. Hər iki tərəfə, həm Ermənistana, həm Azərbaycana güclü təsir rıçaqlar var. Əlbəttə ki, Ermənistana daha çox, Azərbaycana da ondan nisbətən az təsir gücü var. Eyni zamanda görürsünüz, təkcə Qafqazda deyil, Ukraynada da bu yaxınlarda Putinin pres konferensiyası oldu. Gördünüz necə bütün dünyaya meydan oxuyur. Yəni, belə bir zorakı bir gücün qonşuluğunda, onun təsir dairəsindən çıxmaq perspektivlərinin çox çətin olduğu bir vəziyyətdə. Eyni zamanda dünyada baş verən hadisələrin fövqündə İran kimi bir qonşunun yanında, hansı ki dünyanın yarısı ilə düşmənçilik münasibətlərində var və çox ümid azdır ki, bu məsələ həll olunacaq. Amma Brüssel görüşündən sonra mən elə güman edirəm ki, bu regionda Avropa dövlətləri Rusiyanı kompensə etməyə çalışsalar, bu istiqamətdə mənalı addımlar atsalar, bəlkə də bu ümidlər daha tez doğrula bilər. Xüsusilə Brüsseldə yadınıza onu salmaq istəyirəm ki, Avropa Şurasının deməli prezidenti və hər iki ölkənin tamamilə müstəqil şəkildə həm Azərbaycan, həm Ermənistanın danışıq aparması vacibliyini vurğuladı. Biz də həmişə bunu üzərində dururuq və elə hesab edirik ki, kənar güclərin müdaxiləsi olmasa, müxtəlif adlar altında bir prosesə girməsələr, Azərbaycan da Ermənistan məsələni çoxdan həll etmiş olardı. Və ən doğru yolda budur. Yəni, hazırki vəziyyətdə də bizim üçün ən məqbul yol bundan ibarətdir ki, Azərbaycan Ermənistan birbaşa danışıqlar aparsın və Ermənistan Azərbaycan müstəqilini tanısın, ərazi bütövünü tanısın və münaqişə də bundan bitsin. Ondan sonra da digər proseslər, yəni qarşılıqlı kommunikasiyanın açılması, qarşılıqlı siyasi və diplomatik münasibətdən başlanması, Türkiyənin Ermənistanla əlaqələrinin yaxşılaşdırılmasına artıq Azərbaycan razılıq verməsi. Bildiyiniz kimi Türkiyə dəfələrlə bunu vurğulayıb ki, Azərbaycanla Ermənistan münaqişəsi bitsə, biz ondan sonra yalnız münasibət qura bilərik və ondan sonra Türkiyənin regiona daha çox inteqrasiya etmək imkanlarının yaranması. Yəni, Qafqaz regionunda Türkiyənin regional bir güc kimi çıxış etməsi. Bizim maraqlarımız bunu tələb edir. Əgər bunları bu il ərzində həyata keçirə bilsək, təbii ki, bu müqavilənin də imzalanması şahid ola bilər, sülh müqaviləsi. Həsət bəy, bilirsiniz ki, Rusiya öz keçmiş Sovet Respublikaları ərazisində olan ölkələri öz nüfuz dairəsində saxlamağa çalışır. Putin də bunu öz açıqlamalarında, bəyanatlarında qeyd edir. Eyni zamanda məlumdur ki, o Ukrayna NATO-ya üzv olarsa və Gürcüstan eyni zamanda NATO-ya üzv olarsa, bunu özü üçün bir qırmızı çizgi hesab edir və digər respublikaları da öz təsir dairəsi hesab edir. Bu halda Rusiya Qarabağ münaqişəsinin deyək, əslində deyirlər münaqişə bitib, ancaq bitdiyi görsənmir. Bu problemin tamamilə həllinə imkan verərmi? Yəni, yekun sülh müqaviləsinin bağlanacağına imkan verərmi ki, bu ölkələr sülh şəraitində yaşasınlar? Təbii ki, imkan vermək istəməz. Söhbət ondan gedir ki, çox yaxşı deyiz ki, Rusiyanın təsir dairəsi. Əslində, indi dünyada, baxmayaraq ki, NATO hərbi bir ittifaqdır, hərbi siyasi ittifaqdır və uzun müddətdir mövcuddur, dünyada ən güclü dövlətləri özündə birləşdirən bir təşkilatdır. Amma o heç vaxt nə üzv dövlətlərə, nə də üzv olmaq istəyən dövlətlərə zorakı dilindən danışmayıb, Rusiyadan fərqli olar. Rusiya prezidentinin mətbuat konfransındakı, bu son mətbuat konfransındakı çıxışında da, onlar əvvəlki açıqlamalarında da
açıq aydın bir zorakılıq hissi olur. Yəni Rusiya təsir dairəsi o terminini gündəmdə saxlamaq istəyir. Yəni Rusiyanın ətrafında olan dövlətləri keçmiş SSR respublikalarını zorla öz təsirində saxlamağa çalışır. Bu isə əlbəttə mümkün deyil. Bu yalnız o zaman mümkün ola bilər ki, ola bilər bir müddətdə mümkün olsun, amma bu NATO-ya bərabər bir güc olmayacaq. Çünki bu zorakı bir ittifak olacaq. Zorakı məcburiyyət qarşısında olan bir birlik olacaq və NATO kimi könüllü bir birliğin karşısında təbii ki bu duruş gətirə bilməyəcək və uzun zaman qala bilməyəcək. Bu zorakılığın müəllifləri həyatdan getdikdən sonra ən azı bu siyasət iflasa uğrayacaq. Və mən güman edirəm daha tez iflasa uğrayacaq. Yəni əgər Rusiyanın da NATO kimi bir azadlıq prinsipləri ətrafında qarşılıqlı hörmət, qarşılıqlı faydalı əməkdaşlıq müstəvisində bir birlik təklifi olsaydı, təbii ki buna razı olmaq lazım idi və bu birlikdən faydalanmağa çalışmaq lazım. Təəssüf ki, belə deyil. Rusiya, biz niyə Rusiyanın əleyhinə? Ona görə ki, görürsünüz, konkret olaraq Qafqazda Rusiya münaqişənin yaradılmasında və davam etməsindən maraqlıdır. Azərbaycan münaqişəni həll etmişdi 44 günlük müharibədə. Rusiya faktiki olaraq bölgəyə zorakı yolu öz hərbi gücünü gətirməklə, indi adın nə qoysa onun heç bir əhəmiyyəti yoxdur, sülhməramlı qoya bilər adını. Amma fakt budur ki, bu ötən müddətdə bunu sübut elədi ki, Rusiya bu münaqişənin bitməsində maraqlı deyildi və imkan vermədi bitsin. Və Azərbaycana da hər cür təzyiq elədi ki, müharibə yarımçıq saxlansın, axıra qədər gedilməsin və Azərbaycan öz ərazi bütövlüyünü tamamilə təmin etməsin. Yəni, əgər Rusiya bura müdaxilə etməsəydi, məsələn bu tərəfini götürə bilər. Müdaxilə etməsəydi, nə olacaqdı? Azərbaycan ordusu sonuncu işğal altında torpağı artıq azad etməyə doğru gedirdi. Azad edəcəkdi və Ermənistan məcbur olub sülh müqaviləsi imzalayacaqdır. Yəni, Rusiya bunun qarşısını aldı. Regionda da bundan sonra həm ermənilər başa düşəcəkdir ki, başqa dövlətin ərazisini işğal etməyin sonu yoxdur. Mütləq bərabər qonşuluq çərçivəsində yaşamaq lazımdır. Həm də Azərbaycan öz ərazi bütövlüyünü təmin edəndən sonra təbii ki, qonşu dövlətlərə bir başqa iddiamız yoxdur bizim. Qafqazda sabitlik, sülh yaranacaq da avtomatik olaraq. Təəssüf ki, buna mane oldu və Rusiya imkan vermədi. Yəni, söhbət bundan gedir. Bunun nə vaxt baş verəcəyini heç kim proqnozlaşdıra bilməz, çox təəssüf ki. Amma uzun sürməyəcəyinə mən tamamilə inanıram ki, bu uzun sürməyəcək. Həsət bəy, bayaq insan hüquq və azadlıqlarından danışdıq. Bilirsiniz ki, son günlərin ən aktual mövzusu media haqqında qanundur ki, bu media azadlığı, söz azadlığını özündə ehtiva edir. Bu qanunla bağlı ictimaiyyətdə bir çox narazılıqlar var. Bununla bağlı hətta aksiyada keçirdi media mənsubları. Bundan sonra isə, səhv etməmsə, 9 partiya ölkə başçısına, eyni zamanda parlamentin spikeri Sahibə Qafarovaya müraciət edib ki, bu qanunun qəbulu dayandırılsın. Sizin bir ADP təmsilçisi olaraq mövqeyinizi eşitmək maraqlıdır. Bu qanuna münasibətiniz necədir? Bu qanun qəbul olunmamalıdır mı? Söhbət ondan gelir ki, əvvəl onu deyim ki, bu məsələlə bağlı bizim partiyanın rəsmi mövqeyi də var və partiya sədri də bir neçə dəfə açıqlama verib. Mənim fikirlərim də bu fikirlərlə təbii ki, eynilik təşkil edir, üst-üstə düşür. Sadəcə o söhbət ondan gelir ki, indiki vəziyyətdə bu qanunun qəbul olması kimə lazım idi? Niyə məhz bu dəqiqə, məsələn, Azərbaycanın çoxlu islahatlar istiqamətində qanun qəbul etməli olan parlament məhz mətbuat azadlığını daraltmaq, boğmaq istiqamətində olan bir zərərli bir qanunvericiliyin tətbiqinə çalışır, qəbul olmasına çalışır. Bu məsələ yenə də ölkə içi o müstəqilliyin və ölkədə azadlığın tərəfdarlarının işinə oxşamır. Yəni bu yenə də daha çox xaricdən bizim ölkə sırınan Azərbaycan içərisində o 5-ci kolon deyilər. Bu həmin 5-ci kolonun qısaca desək, belə xarakterizə eləsək, 5-ci kolonun fəaliyyət istiqamətlərinə daxil olan bir istiqamət. Məqsəd nədir? Mətbuatı məhdudlaşdırmaq. Onsuz da Azərbaycanda azad mətbuatın inkişafı, işləməsi üçün çox münbit bir şərait yoxdur. İndi son zamanlar bəzi bu internet mediası bu boşluğu xeyli miqdarda doldurur və bir çox hallarda Azərbaycan jurnalistlərinin, Azərbaycan media işçilərinin fədakarlığı hesabına, yəni az maliyyə ilə tamamilə maliyyəsiz bir vəziyyətdə bir çox hallarda
insanları doğru informasiyayla təmin etməyə çalışırlar. Amma bu məhdudiyyətlər tətbiq olunandan sonra bu da çətinləşir. Çünki orada video görüntüləri, nə bilim, çəkilişlərin qadağasına yönələn müddəalar var. Eyni zamanda əgər doğrudan da Azərbaycan ölkə prezidentinin dediyi kimi, o cümlədən xalqımızın da istədiyi kimi demokratik bir istiqamətdə, qərb dəyərlərinin ölkədə tətbiqi istiqamətində inkişaf etmək istəyirsə, niyə mətbuat azadlığını məhdudlaşdırmağa çalışır? Deməli, kimlərsə yenə də ölkəni daha keçmişə, qaranlıq keçmişə, mətbuatın sıxışdırıldığı cinaha doğru, azadlığın sıxışdırıldığı cinaha doğru aparmaq istəyir. Və bunun axırı necə olacaq? Əlbəttə ki, bu qanun imzalanmamalıdır. Mən elə isə verirəm ki, o partiya rəhbərlərinin müraciəti çox doğrudur. Dövlət başçısı bu qanunu imzalamaqdan imtina etməlidir. Və nə qədər gec deyil, səhv eləmirəmsə ikinci oxunuş olubdur. Üçüncü oxunuşda parlament özü yəni bu məsələdən imtina etməlidir. Belə praktika olub məncə Azərbaycan parlamentinin deməli gündəliyində. Yəni biləndə ki, artıq prezident bunu qəbul eləməyəcək, özləri qanun layihəsini bir kənara ata bilərlər. Və nə qədər gec deyil, məncə bunu bir kənara atmaq vaxtıdır. Parlamentdə nə qədər bu qeyri-qanuni yolla formalaşsa da, qeyri-demokratik yolla formalaşsa da, bu ölkənin tarixində neqativ addımlar atacaqsa, bu xalq təbii ki, onu bağışlamayacaq. Nə vaxtsa seçkilər olacaq, onda bu adamlar o seçkilərdə öz layiqli cavablarını alacaqlar. Və yaxud daha ciddi bir nəticələrdə ortalığa çıxa bilər. Yəni, Azərbaycan xalqının da səbri sonsuz deyil. Bu müharibə də onu göstərdi ki, bu xalqla məmurlar istədiyi kimi davrana bilməzlər. Bu xalq düşmənə göstərdiyi o dəyanəti bu məmurlara qarşı da, bu xalqa qarşı olan, xalqa zid siyasət aparan zehniyyətə qarşı da bir gün göstərəcəkdir. Həsrət bəy, başqa bir mövzuda fikrinizi işitmək maraqlıdır. Bilirsiniz ki, 2021-ci il üçün 6% işsizlik olduğu qeyd olunur. Dövlət Statistika Komitəsi bu cür məlumat açıqlayıb. İnsanlarla çox ünsiyyətdəsiniz siz. Bir həkim kimi daima insanlarla əlaqədəsiniz. Deyilən rəqəm həqiqət əks etdirir. Ümumiyyətlə, dövlətimiz bilirsiniz ki, sosial dövlətdir. Sosial dövlət kimi öz üzərinə düşən vəzifələri yerinə yetirir layiqincə? Əvvəla statistikadan danışaq. Təkcə bu işsizliklə bağlı statistika deyil. Ümumiyyətlə bizim ölkələrdə və bizim tipli ölkələrdə, keçmiş eski ölkələrdə, hətta Rusiyanın özündə də. Yəni bax, hətta ona görə deyirəm ki, mərkəz olub da. Yəni bu ölkələrin hamısının mərkəzi olub və güya ki, nümunə olmalı idi. Statistika yox səviyyəsində. Təkcə bu işsizlik baxımından, sosial baxımından yox. Ümumiyyətlə hətta mən sizə dedim ki, tibbi statistikada, nümunə gətirəndə tibbi jurnallara baxsaz, məqalələrə ya Avropadır, ya Amerikadır. İndi bir qədər son dövrlərdə Çin statistikası ortalıqda var. Yəni, bu ölkədə statistika aparılmır və yaxud aparılırsa olduqca bərbat tamamilə hansı niyyətlə aparılır, onu başa düşmək olmaz. Statistikanın niyyəti ondan ibarət ki, səhvləri tapılsın, səhvləri tapılsın və onlar düzəldilsin. Düzgün analiz edilib, nəticə əldə olsun. Və bizim ölkəmizdə isə belə anlaşılır ki, statistika həqiqətləri örtbasdır etmək üçündür. Və təbii ki, belə bir statistikanın da heç bir əhəmiyyəti yoxdur. Nə analiz etmək baxımından, nə xalqın gələcəyini hansısa bir normal doğru yol seçmək baxımından. Təbii ki, və bu yalan statistikadır. Çünki 6% işsizlik həddi olması qeyri-mümkündür. Bu, gözlə görünən bir yalan. Ünsiyyətə gəldikdə isə onu deyim ki, bəli, işsizliyin səviyyəsi o rəqəmdən qat-qat çoxdur. Yəni, bu ünsiyyətdən əldə etdiyimiz informasiya bundan ibarət ki, bu qat-qat çoxdur və elə hesab edirəm ki, bu sosial, Azərbaycan hökuməti tez-tez elən sosial yönlü layihələr və bu ildə bəlli oldu ki, növbəti ilin büdcəsində sosial ayırmaların miqdarı xeyli artırılıb. Bunlar müsbət halda, amma bu demək deyil ki, orada həmçinin də işsizliklə bağlı da müavinətlərin verilməsi və s. nəzarət olur. Amma bu demək deyil ki, o ayrılan vəsaitlər, bu sosial sahəyə diqqətin artırılması Azərbaycan xalqını tam təmin edəcək. Bunların böyük bir hissəsi yenə korrupsiya məruz qalacaq. Çünki Azərbaycanda elə bir böyük həcmdə korrupsiya var ki, hətta o, belə deyək də, yetim yesirin, loru dillə desə, haqqının da oğurlanmasının bir şahidi olmuşuq. Bu, ötən ildə yadınızdadır, bir neçə icra başçısını
həbs etdilər və bəlli oldu ki, onlar böyük miqdarda işsizlik müavinəti almalı olan adamların adına yazıb, kartları özlərində saxlayıb. Mənimsiymişlər. Yəni bu açıq aydın həmin o sahəyə ayrılan pulların mənimsənməsidir. Və bu epizodik faktlar deyil. Bunu hamı bilir ki, bu bütün ölkəyə yayılmış bir bəladır, bir korrupsiya bəlası var ölkədə və belə bir vəziyyətdə təbii ki, o büdcədən ayrılan pullar məni heç də sevindirmir. Çünki 3.6 milyard sosial təminat üçün səhv etmirəmsə vəsait ayrılır. Mənə elə gəlir ki, bu hardasa ötən ildən 10-15% çox idi. Belə bir rəqəm var idi hökumətin açıqlamasında. Dəqiq rəqəmi mən xatırlamıram, amma Milli Məclisin müvafiq komissiyasının rəhbəri də elan elədi ki, bu ötən ilə müqayisədə xeyli dərəcədə çoxdur. O cümlədən orada işsizlik müavinətlərinin verilməsində həm miqdarı çoxalıb, həm də faizi çoxalıb. Yəni işsizlik müavinəti nə qədər amma insana verilir? Ötən il 3000-dən bir az çox üzr istəyirəm, insana işsizlik müavinəti verilir. Amma siz özünüz də deyirsiniz ki, işsiz insan nə qədər çünki çoxalır? Onun səbəbi nədir? Çünki işsizlər işsizlik o statistikasına düşmək üçün gedməli də rəsmən müraciət etməli də sosial idarələrə və onlardan o qədər orada sənəd istəyirlər ki, faktiki olaraq o istəmirlər. Onlar gəlib orada qeydiyyatdan keçsinlər və müavinət alsınlar. Onu çox çətinləşdir və bürokratlaşdır və məqsəd ondan ibarətdir ki, orada müraciət edən sayı az olsun, bunlar özləri mənim bir adamları orada salsınlar və sonra onların da pulunu mənimsəsinlər və ya yarı bölsünlər. Məqsədim, deməklə məqsədim yəni son yekun olaraq bundan ibarətdir ki, büdcədən ayrılan pullar ayrı-ayrı adamları milyoner eləyəcək bu rejimdə, yəni bu şəraitdə. Amma işsizləri qane etməyəcək, onların həyatını təmin etməyəcək. Xüsusilə də növbəti il üçün də uşaqlara müavinətdən verilməsinin həyata keçirilməməsi özü çox acınacaqlı bir hal. Məncə əslində sosial yönümlülüyün İlk başlanğıcın məhz uşaqlara sosial qayğıdan keçməlidir. Azərbaycan hökuməti çox böyük belə təhkidlə, o necə deyərlər, iki ayağın bir başmağı diriyib bu müavinəti vermək istəmir. Yeri gəlmişkən... Əslində ki, bunu vermək daha doğru olardı və Azərbaycan əhalisinin də maddi halına, sosial halına çox müsbət təsir göstərər. Yeri gəlmişkən, yəqin məlumatınız var, Həsrət bəy. Əmək və Əhalinin Sosial Müdafiə Naziri Sahil Babayev ölkədə demografik vəziyyəti çox yaxşı hesab edir və bu baxımdan bir argument gətirir ki, uşaq pullarının verilməsi doğru deyil. Bu, bilirsiniz necədir? Bu ya həqiqətən bu sahəni bilmir bu adam, ya da ki, doğrudan da Azərbaycan xalqının artmasının əleyhinə, yəni açıq aydın belə bir fikir söyləyibsə, mən onun öz ağzından eşitməmişəm. Təbii ki, söyləyib, mətbuatda yayınlanan açıqlamasıdır. Mətbuatdan yəni özüm onun yəni, videonun çıxışını görməmişəm. Bu olduqca böyük bir səhvdir. Əvvəla mən sizə demək istəyirəm ki, rəsmi bu sahədə münasibət, elmi münasibət bundan ibarətdir ki, hər ailədə mütləq 3 uşaq olmalıdır ki, əhali artımından biz danışa bilək. Əgər bir ailədə 2 uşaq varsa, bu demək ki, əhali artmayacaq, əksinə azalacaq. Yəni, sosial araşdırma bunu göstərir. Və eyni zamanda qonşu dövlətlərin təcrübəsi nəzərə alın. Məsələn, Türkiyədə bu sahəyə necə qayğı diqqətlə yanaşırlar dövlət başçısı səviyyəsində, Rusiyanın özündə və digər ölkələrdə. Yəni, əhalinin artımı, əhali özü dövlətin əsas sütunudur. Çünki əhali olmasa dövlət kimin dövlətidir? Dövlət ərazidə, torpaqda qurulmur ki, təkcə. Yəni, burada əhali mühüm faktordur. Əhalinin sayı, əhalinin sağlamlığı, əhalinin içərisində gənc təbəqənin çoxluğu, təhsil səviyyəsi və digər və s. Yəni, bunlar olduqca mühüm amillərdir. Yəni, bunu bir nazirin bilməməsi çox acınacaqlı bir şeydir. Və biz əhali artıqlığı olmasın, faktiki olaraq bunu demək istəyik. Əhali artıqlığı olmasın deyə bilmirik. 45-ci vəkili stabil artım var deyə əhalidə. Və bu səhvdir. Artım elə deyil məncə. Çünki indi həm gördə 3 uşaqlı ailə sizə rast gəlibsə o vaxtda. Adətən ailələr 2 uşaqlı, ən çox olan 2 uşaqlı. Və eyni zaman nəzərə alsaq ki, Azərbaycanda müharibə aparan bir dövlətdir. Müharibədən təzə çıxıb, böyük bir insan tələfatına, gənc yaşında biz insanları itirmişik, şəhidlərimizi, onların ruhuna rəhmətlə burdanmalıyıq. Allah onlara rəhmət eləsin. Və eyni zamanda bilirsiniz ki, Azərbaycanda bu bütün dünyada olduğu kimi COVID pandemiya var. Bu da insanların bir qismini həyatdan tez aparır. Xəstəliklər var, yəni yüksək sosial səviyyə yoxdur ölkədə. Biz deyək ki, burada uzun ömürlüyün səviyyəsi Yaponiya səviyyəsindədir, Avropa səviyyəsindədir, Amerika səviyyəsindədir və s.
O belə bir vəziyyətdə biz və eyni zamanda evlənmələrin sayı azalır, boşanmaların sayı artır. Bunlar hamısı təsir edir uşaqlar. Bəli, hamısı demoqrafik vəziyyətə təsir edən amillərdir. Demək ki, uşaq bunu vermir ki, hələ artmasın. Bu olduqca anlaşılmaz, yumşaq desək anlaşılmaz bir mövqedir və şiddət də bu mövqeyi bəli qınamalıyıq biz hamımız Azərbaycan xalqı və hamı bu hökumətdən tələb etməlidir ki, həqiqətən də bu il büdcə artımları realdırsa, belə başa düşdüm ki, realdır, çünki vergi toplamı da artıb. İndi görünür o sahədə mənim qədər irəliləyiş var. Gömüklə vergi toplamı ikisi bir yerdə 13 milyard manatdır, səhv etməmsə. Neftin də aşağı düşmə ehtimalı yoxdur, neft yəni qiymətinin aşağı düşmə ehtimalı yoxdur. Neft qaz ehtiyatlarımız da kifayət qədər dünya bazarına çıxarır. Belə bir vəziyyətdə uşaq bunu vermək mütləq vacibdir. Bu avtomatik olaraq ilk növbədə kasıb əhalinin uşaqlarının heç olmasa normal yeməyinin təmin etməsinə imkan verəcək. Bu dəqiqə Azərbaycan regionlarında çoxlu sayda belə ailələr var ki, onlar bütün qazançlarını uşaqların yeməyinə verir və yenə uşaqlar normal, tam normal qidalana bilmirlər. Bu məsələ olduqca vacibdir və elə isə verəm ki, bu məsələyə ən yüksək səviyyədə bir reaksiya verilməlidir. Həsrət bəy, bir həkim kimi səhiyyəmizin bu günü haqqında fikirlərinizi eşitmək də maraqlıdır. Çünki bilirsiniz ki, ilin əvvəlindən ölkədə icbari tibbi sığorta tətbiq olunur. Ancaq insanlar bu xidmətlərdən narazıdırlar. Yəni, gedirsən bir poliklinikaya, poliklinikaya göndərir başqa bir xəstəxanaya, oradan da bir başqa bir xəstəxanaya göndəriş almalısan. Sistemdə çox çətin bir vəziyyətdə təşkil olunub ki, insanlar bu sistemdən normal xidmət görə bilmirlər. Sizin bir həkim kimi bu sahə ilə bağlı müsbət və yaxud mənfi tərəflərini eşitmək maraqlıdır. Bilirsiniz, mən bu haqda danışmışam, əvvələr yazda yazmışam, dəfələrlə demişəm. Bir daha o əsas məsələ və mövzu kifayət qədər geniş mövzudur. Ona görə əsas məqamların üstündə qalmağa çalışacağım. Birinci növbədə Azərbaycanda səhiyyə islahatları olduqca gec başladı. Bilirsiniz, səhiyyənin islahatlarını aparmaq üçün qanunverici bazı hazırlamağa başlanmışdı 20 il bundan öncə. Və sığorta səhiyyəsində keçməklə bağlı səhv eləmirəmsə 2005-ci ildə qanun qəbul olunmuşdu. Bu olduqca gecikdi. Konkret olaraq bu səhiyyə islahatları gecikdi. İkinci bir tərəfdən, məsələn, nümunə üçün deyə bilərik qonşu Gürcüstanı, onlar Saakashvili'nin dövründə, müstəqillikdən təqribən 7-8 il sonra sürətli səhiyyə islahatlarına başladılar və bu çox effektiv işlədir. Biz, məsələn, o modeli götürüb tətbiq edə bilərdik onlardan bir qədər sonra, çünki artıq bir praktika vardı, təcrübə vardı. Hansısa səbəblərə görə, yəqin ki, bu səbəblər daha çox administrativ, maniyələr, islahata meyilliyin olmamağı ilə bağlı idi. Bu çox olduqca gecikdi. Birinci neqativ tərəf budur. İkincisi, çox qarışıq bir islahat sistemini tətbiq etməyə çalışdılar. Və bu hələ də produktiv olub-olmadığını özünü göstərmək. Düzdür, model kimi bir neçə rayonda eləmişlər, güya orada normal, yaxşı işləmişdi. İndi bunu bütün Azərbaycan tətbiq eləməyə çalışdılar. Və fakt budur ki, sizin dediyiniz kimi, mən də bu təmaslardan belə qənaətə gəlmişəm ki, bu model yaxşı işləmir. Yəni, ən azından xalqa lazım olan səviyyədə yardım etmək qabiliyyətində deyil. Müxtəlif səbəblər var. İlk səbəb ondan ibarət ki, kifayət qədər maliyyə yoxdur. Çünki bayaq dediyimiz kimi, o işsizlik statistikası doğru qurur. Bir, onun üzərində qurulan hər hansı bir sosial siyasi layihə də, islahat layihəsi də doğru olmayacaq. Çünki orada hər bir işləyən insanın sığorta haqqı verməsi lazımdır. Orada da işləmir çoxsa. İşsiz kimi qeydiyyatdan keçməyib, amma işləmir, işsizdir. Verə bilmir onu. Dövlətin də bu sahəyə ayıracağı vəsait kifayətdir. Bir tərəfi budur, ikinci tərəfi onun doğru xərclənməməsidir. Hələ də səhiyyə ayıran vəsaitlər doğru xərclənmir. Məsələn, bəlli oldu ki, hətta müasir xəstəxanalar, yeni xəstəxanalar belə vəsaitləri doğru xərclənmir. Üçüncü tərəfi odur ki, bu elə bir vəziyyətdə gəldi, obyektiv tərəfdə artıq bu, elə bir vəziyyətdə tətbiq olundu ki, pandemiya başladı və normal dünya ölkələrinin normal səhiyyəsi olan, sistemi olan ölkələr belə çöküşə getdi, yəni səhiyyə sistemləri çöktü. Belə bir vəziyyətdə hələ bizim sistem işlədi, ayaq üstə durdusa, buna şükür etmək lazımdır. Əslində bu, Azərbaycan həkimlərinin, tibb işçilərinin fədakarlığı hesabına durdu və geri gəlmişkən elə hesab edirəm ki, Azərbaycan xalqı bu səhiyyə sistemindən nə qədər narazıdırsa, eyni bundan iki dəfə artıq da
həkimlərə və tibb heyətinə, fədakar insanlara da, yəni söhbət hamıdan getmir, minnətdar olmalıdır ki, bu pandemiya dövründə onlar bacarıqlarını elədilər, bəziləri aylarda evə getmədi, işlədilər, doğru düzgün maaşları belə verilməsə də xalqa xidmət etdilər. Bəziləri heç ümumiyyətlə təmənnasız evlərdə gedib xəstələrə baxdılar, onlara kömək etdilər, ən azından psixoloji dəstək oldular. Yəni bizim xalqımız, səhiyyə sistemimiz kifayət qədər bu xalqımıza layiq bir sistem deyil, amma bunu gəlişdirmək vacibdir və sürətli gəlişdirmək lazımdır. Elə eləməliyik ki, bu sistem xalqın ən zəruri tibbi ehtiyaclarını ödəmə qabiliyyətində olsun. Düzü hələlik mən bunu görmürəm və ümid edirəm ki, çalışmalar bu istiqamətdə səmərəli olacaq. Həsət bəy, həkimlərin hamısının olmasa da əksəriyyətinin fədakarlığını qeyd edirsiniz. Ancaq bilirsiniz ki, mediada bu COVID yayılandan sonra tez-tez saxta COVID pasportunun satışınla bağlı məlumatlar yayıldı. Bir neçə klinika rəhbərinin həbs olunmasıyla bağlı məlumatlar yayıldı. Baxın, bu cür səhiyyəmizdə korrupsiya olduğu halda bu COVID ilə bağlı mübarizə bir səmərə verirmi? Onlar belə deyək də, çox geniş rast gəlinən hal hesab etmiyor ki, onlar. Mən məsələn elə hesab eləmir ki, o çox geniş yayılmışdır və bunların korrupsiya xüsusi bir əlaqəsi yoxdur. Bunlar aşağı zəncirli, məsələn ən yüksək səviyyədə poliklinika rəhbəri bu işlə məşğul ola bilərdi. Amma korrupsiya daha güclü, maliyyə, dövlət maliyyəsi əlində olan rəhbərlərin həyata keçirdiyi qanunsuzluqdur. Və elə hesab eləm, bu çox geniş yayılmamışdır. Xüsusilə də bilirsiniz, təbliğatın səhv istiqamətli getməsi ilə bağlıydı. İnsanlar əksinə vaksin vurdurmağa növbə durmalıydılar. Gedib əyri yollarla vaksin pasportu almağa çalışırlar. Və bunların içərisində eləsi də var idi ki, sonra peşman olmuşdu. Çünki görürdü ki, vaksin saxta pasport alan adam getdi, xəstələndi, ağır xəstələndi və başına daha ağır bir iş gəldi. Uzaq olsun, rəhmətə gedən də oldu. Və onlar qorxuya düşdülər, gedib indi vurdurmaq istəyirlər vaksini. Artıq bunların da əlində sənət var, yəni belə bir nonsens yaranır. Yəni deyim ki, çox şükür ki, bu geniş yayılmamışdı və burada səhv təbliğatın da böyük rolu var idi. İnsanlar elə başa düşürdülər ki, vaksin onlara ziyan eləyəcək. Hərçənd ki, bütün dünya bu istiqamətdə gedirdi. Yəni biraz o qara informasiyalara yox, rəsmi informasiyalara biraz məsələn, düz deyib, bəzən bu qara informasiya yayan insanların içində həkimlər də var idi filan, amma bunların faizi az idi, biraz da faiz nisbətinə baxmaq lazımdır ki, kim çoxluq hansı tərəfdədirsə deməli doğrudur da, həqiqəti müəyyən etməyin meyarlarından biri də budur. Eyni zamanda təbii ki, bu sistem rüşvət üzərində qurulmuş bir sistemdir, bu Sovet səhiyyəsinin qalığıdır. Buradakı kadrların bir çoxu rüşvət almasa yaşaya bilmir, yəni bu arayış satmağa örgəşmiş sistemdir, təkcə səhiyyə deyil, bu JIK sistemi də belədir, icra hakimiyyət sistemi də. Bu qarşısına gələn adamdan necə pul çıxarda bilərəm bu barədə düşünür. Yəni xalqa xidmətdən burada söhbət getmir. Bir çox hallarda söhbət hamıdan getmir. Ədalətli olmaq naminə gərək deyək ki, bu çox yaxşı ki, hamıya aid deyil, yoxsa həqiqətən bu ölkədə yaşamaq mümkün olmayacaq. Təəssüf ki, bu hələ davam edir də, görünür bir nəsil dəyişməlidir və yeni nəsil daha fəal olmalıdır öz hüquqları uğrunda mübarizədə. Həmçinin səhiyyə hüquqlarını almaqda, sosial hüquqlarını almaqda, siyasi hüquqlarını almaqda fəal olmalıdır. Yoxsa bu hüquqları əslində heç kim hazır gətirib heç bir xalqa verməyib. Xalq özü də biraz o istiqamətdə fəal olmalıdır, tələb etməlidir. Əyriliklər görəndə düzəltməyə çalışmalıdır. Özü düzəldə bilməyəndə ictimailəşdirməyə, başqalarla birləşib düzəltməyə çalışmalıdır. Belə bir çətin prosesdir, təəssüf. Çox sağ olun, Həsrət bəy, təşəkkür edirəm. Sağ olun, var olun.